Azərbaycan xalqı xoşbəxt xalqdır ki, Heydər Əliyev kimi bir insan Azərbaycan xalqının mütəşəkkil olmasında, Azərbaycan Respublikasının inkişafında xüsusi xidmətləri olub. Mən sizə deyim ki, mənim həyatımın demək olar ki, 50 ili Heydər Əliyevin hakimiyyəti dövründə, Heydər Əliyevin hakimiyyətə gəlişindən sonra başlayıb. Biz Heydər Əliyev görmüşük, Heydər Əliyev məktəbini görmüşük, Heydər Əliyev siyasətini görmüşük. Heydər Əliyev Azərbaycana hakimiyyətə gələndə birinci dəfə, inanırsınız, mənim yadıma gəlir, mən uzun illər zavod direktoru işləmişəm, bütün zavodların 80-90% Heydər Əliyevin dövründə salınıb, yaradılıb, tikilib. Azərbaycanda sənayeləşmə demək olar ki, Heydər Əliyevin dövründə həyata keçirilib. Heydər Əliyevin tarixdə əbədi yeri var. Bizim təşkilatımız, yəni Milli Aerokosmik Agentliyinin yaradılmasında da Heydər Əliyevin müstəsna xidməti, demək olar ki, onun sayəsində bu müəssisə yaradıldı, bu təşkilat yaradıldı. Moskvada o vaxtı SSRİ dövründə Moskvada olan erməni akademiklər, təbii ki, SSRİ ittifaqı maşrabında sayılan böyük adı, vəzifəli şəxslər, ermənilər Zakafqaziyada bu təşkilatı Yerevanda yaratmaq istəyirdilər. Mənim yadıma gəlir ki, Yusifyan var idi, akademik. O vaxtı Bakıya da gəlmişdi. Deməli, həm də SSRİ Ali Səfədinin deputatı idi. Onlar hamısı Yerevanda çox çalışdılar ki, bu təşkilatı yaradalar. Heydər Əliyevin bilavəstə SSRİ rəhbərliyinə müraciətindən sonra Azərbaycanda yaradıldı və Heydər Əliyev sübut elədi ki, Azərbaycanda baza var. Yəni, bu təşkilatın yaradılması üçün bir baza var. Mən yadıma gəlir, mən cavan bu təşkilatda Komsomolda işləyən vaxtı, o vaxtı Komsomol da var idi. Heydər Əliyev ilk dəfə bu təşkilata gəldi. SSRİ Nazirlər Səvətinin sədrinin mavini vardı, Leonid Vasilyevç İsmirnov. İsmirnovla gəldi bizim hələ təzə yaranan təşkilata. Heydər Əliyevin dövründə biz 10 dəfədən artıq keçici qırmızı bayraq almışıq. Heydər Əliyev ümumiyyətlə elmə, sənayeyə, yeniliyə qayğına yanaşan bir şəxs olub. Moskvada Heydər Əliyevdən hamısı çəkinirdi. Mənim dövrümə düşüb də o vaxtı mən artıq yetkin bir işləyən bir adam kimi, partiya orqanlarında çalışan bir adam kimi Heydər Əliyevdən hamısı çəkinirdi. Çünki Heydər Əliyev güclü insanı idi, güclü şəxsiyyət idi, güclü siyasətçi idi. Bugün də biz Heydər Əliyev yolunu davam elətdiririk. Mən düşünürəm ki, bizim Azərbaycanın bir yolu var, Heydər Əliyev yolu. Onun dövründə işləyib çalışmağıma mən fəxr eləyirəm. Mən fəxr eləyirəm ki, mən Heydər Əliyev bizim təşkilata gələndə mən onu şəxsən özüm görmüşəm. Mənim gözümdə Heydər Əliyev həmişə nəhəng bir simadır. Həmişə nəhəng bir simadır. Həmişə də qalacaq. Tək mənim yox, mən düşünürəm bütün Azərbaycanın.